Salam, əziz məktəb dostlar, mən izləyən valideynlər bugün səhifə 26-dan etibarən tapşırıqları izah edəcəm. Məsələ və misallar. Vurma əməlindən istifadə etməkdə zolağın ümumi uzunluğunu tapın. Deməli, burada biz görürük ki, zolağı 3 hissəyə böyüblər və hər hissənin uzunluğu 28 cm-dir. Deməli, 28-i 3-ə vuracaq, tapacaq ümumi uzunluğu. Burada da zolağı 1, 2, 3, 4, 5 hissəyə böyüblər və hər hissənin uzunluğu da 105 cm-dir. Deməli, mən uzunluğu tapmaq üçün 105-i 5-ə vuracaq. 28-i 3-ə vuranda 84 cm, 105-i 5-ə vuranda 525 cm. Vurmanın xassələrindən istifadə etməklə ifadələrin qiymətini tapın. Deməli, uşaqlar, paylama qanunundan istifadə olunub, qruplaşdırma qanundan istifadə olunub. Burada 8-i 8-ə vurmuşuq, 64, 8-i 7-ni 8-ə vurmuşuq, 56. 64 və 56-ını topluyuruq, 120. Burada 5 vur 4, vur 2. Burada 5 və 2-ni biz qruplaşdırırıq. 5-i 2-yə vuranda 10 edir, 4-ü də 10-a vuranda 40 edir. Düşünürəm ki, uşaq, düzdür, burada mən vurmanın xassələrindən istifadə etməmişəm. Düşünürəm ki, məsələn, bu tipli tapşırıq qarşımıza çıxanda asanlıqla həll eləmək olur. 6 dəfə 4, 24, 0 da əlavə edirik yanına, eləyir 240. Hasilləri tapın. 25 vur 3, 3 də 5, 15, 5 yazırıq, 1-i əlavə edirik onluqların üzərinə. 3 dəfə 2, 6, 1 də yadda 7. 96-ı 6-ya vuran, 6 dəfə 6, 36, 6 yazırıq, 3-ü əlavə edirik onluqları üzərinə. 6 dəfə 9, 54, 54-ün üzərinə 3 gəlirik, edir 57. 182 vur 3, 3 dəfə 2, 6, 3 dəfə 8, 24, 4 yazırıq, 2-ni əlavə edirik, yüzlüklərin üzərinə 3 dəfə 1, 3, 2-ni də əlavə edirik, olur 5, 546. Deməli, 226 vur 4-də izah edin. 6 dəfə 4, 24, 4 yazırıq. 2-ni əlavə edirik onluqların üzərinə. 4 dəfə 2, 8. 2-ni də əlavə edirik, olur 10. 0 yazırıq, 1-i əlavə edirik yüzlüklərin üzərinə. 4 dəfə 1, 4 dəfə 2, 4. 4 dəfə 2, 8. 8-ni də üzərinə 1 əlavə edirik, olur 9. Boş xanalara uyğun ədədləri yazın. Deməli, 4 2-yə vuranda edir 8, 4-ü 1-ə vuranda edəcək 4. 6-nı nəyə vursaq, 2 ilə bitər. 6-nı 2-yə vururuq, edir 12, 2 yazırıq, 1-i əlavə edirik onluqların üzərinə. 6-nı 1-ə vuranda 6, 1-i də əlavə edirik, olur 7. 3 dəfə 7, 21, 1 yazırıq, 2-ni əlavə edirik onluqların üzərinə. 3 dəfə 4, 12, 2-ni də əlavə edirik, olur 14. Düşünürəm ki, digərləri də asan olacaq sizin üçün. 5 dəfə 5, 25, 5 yazırıq, 2-ni əlavə edirik onluqların üzərinə. Aha, deməli, biz 5-i nəyə vursaq, deməli, 5-i sonu 5 ilə bitəcək, təkliyi 5 ilə bitəcək və 2 əlavə edəndə 7 olacaq təkliyi. Deməli, mən həm də fikir verin ki, 5-i 1-ə vuranda 5 edib, amma bura 8 yazıblar. Deməli, 5-i 1-ə vurublar, üzərində 3 əlavə ediblər. Deməli, 5-i 7-yə vurmuşuq, olub 35, 35-in üzərinə 2-ni əlavə etmişik, olub 37. 7 yazmışıq, 3-ü də əlavə etmişik yüzlüklərin üzərinə. 5 dəfə 1, 5, 3 də əlavə etmişik, edib 8. 3 dəfə 8, 24, 4 yazırıq, 2-ni əlavə edirik onluqların üzərinə. 3 dəfə 2, 6, 6-ını da üzərinə 2-ni əlavə edirik, olur 8. 3-ü də vuranda 3-ə edir 9. Küçəyə bir düz xətt üzrə 6 elektrik dirəyi bastırdılar. 2 qonşu dirək arasındakı məsafə 12 metrdir. Birinci və sonuncu dirəklər arasındakı məsafə neçə metr olacaq? Deməli, neçə dirək var? 1, 2, 3, 4, 5, 6. 6 dirək var, 5 ara olacaq.
həmişə aralar ağaclardan, dirəklərdən, işıqla bastırılan işıqlardan bir vahid az olacaq. Əgər 6 dirək deyirsə, 6 dirəyin 5 arası olacaq. Baxın, 1 ara, 2 ara, 3, 4, 5 ara. Və hər ara 12 metrdir. Və birinci və sonuncu dirəklər arasındakı aranı tapmaq üçün 12-ni vururuq, 5-ə tapırıq, 60 metr. Yazırıq ki, cavab birinci və sonuncu dirəklər arasındakı məsafə 60 metrdir. Lalə və Samir hərəsi fikrində bir ədəd tutdu. Lalə deyir ki, fikrimdə tutduğum ədəd ən böyük iki rəqəmli cüt ədəddən 5 dəfə çoxdur. Lalə deyib ki, fikrində tutduğum ədəd ən böyük iki rəqəmli cüt ədəddən, yəni 98-dən. 99 bilirik ki, ən böyük iki rəqəmli tək ədədimizdir, həm də ən böyük iki rəqəmli ədədimizdir. Ən böyük iki rəqəmli cüt ədədimiz isə 98-dir. Lalənin də fikrində tutduğu ədəd həmin bu 98-dən 5 dəfə böyükdür. Lalə fikrində tutub neçə? 490. Samir deyir ki, fikrimdə tutduğum ədəd yüzdükləri 2-yə bərabər olan ən kiçik 3 rəqəmli tək ədəddən nə deyir? Deyir ki, fikrimdə tutduğum ədəd ən kiçik ədəd yüzdükləri, baxın, yüzdükləri 2-yə bərabər olan ən kiçik 3 rəqəmli tək ədəddir. Ədəddən 2 dəfə çoxdur. Yüzdüyü 2 olan ən kiçik 3 rəqəmli tək ədədimiz 201-dir. Və 201-dən 2 dəfə çox ədədi tutub. Yəni 402-nə tutub. Hansı ədəd böyükdür? 490 402-dən böyük olduğuna görə deyir ki, Lalənin fikrində tutduğu ədəd böyükdür. Tərəzinin gözləri bərabərləşib. Eyni rəngli qutuların kütlələri bərabərdir. Aha. Eyni, baxın, burada 3 dənə 130 qramlıq qutu var. Burada qırmızı rəng qutular eyni kütlədədirlər. Bir qırmızı qutu mavi qutudan 87 qram yüngüldür. Deməli, bir qırmızı qutunu tapmaq üçün 130-dan nəyi çıxacaq? 87-ni çıxacaq, tapacaq ki, bir qırmızı qutu 43 qramdır. Əgər biri 43 qramdırsa, 5 qırmızı qutu neçə qram olacaq? 43-ü vuracaq 5-ə, edəcək 215. Deməli, qırmızı qutuları birlikdə nə qədər oldu? 215 qram oldu. Axı, biz bilirik ki, hər iki tərəf bərabər olmalıdır. Gəlin, biz tapaq ki, mavi qutlar ümumilikdə nə qədərdir? 130-u vuranda 3-ə, tapıram ki, bu tərəf, yəni sol tərəf 390 qramdır. Əgər sol tərəf 390 qramdırsa, deməli, sağ tərəfdə 390 qram olmalıdır. Və biz sağ tərəfdə nəyi bilirik? Bilirik ki, qırmızıların ümumi kütləsi 215 qramdır. Deməli, 390-dan 215-i çıxacam, tapacam ki, yaşıl qutunun kütləsi 175 qramdır. Kinoteatrın 4 salondakı oturacaqların sayı piktoqramda təsvir edilib. Deməli, burada 4 zal var, A zalı, B zalı, C və D zalı. Hər oturacaq şəkli 49 oturacaq deməkdir. Yəni, bir belə oturacaq 48 oturacaq sayılır. Bizə deyir ki, B zalındakı oturacaqların sayı, C zalındakı oturacaqların sayına nə qədər çoxdur? Biz əvvəlcə bu iki zaldakı oturacaqların sayını tapacaq. Bunun üçün 48-i vuracaq 1, 2, 3, 4, 5-ə edəcək 240. C zalında isə 2 oturacaq, yəni 48-i 2-yə vuracaq, edəcək 96 oturacaq. İndi də 240-dan nəyi çıxacaq? 96-nı çıxırıq, tapırıq ki, B zalındakı oturacaqların sayı C zalından 144 ədəd çoxdur. D zalındakı oturacaqların sayı A zalındakı oturacaqların sayından nə qədər azdır? D zalında artıq bilirik ki, 96 oturacaq var, çünki 2-ni vuracaq 48-ə. A zalını da tapmaq üçün 48-i 4-ə vuracaq, edəcək 192. 192-dən də çıxacaq 96-nı tapacaq ki,
A zalında D zalından 96 ədəd çox oturacaq var. Hər zalda neçə oturacaq var? Hər zalda neçə oturacaq olduğunu tapmaq üçün, düz biz artıq burada yazıb tapmışıq, indi birbaşa yazacağıq. A zalını necə tapdıq? 48-i 4-ə vurduq. Niyə? Çünki 4 dənədir və hər biri də 48 deməkdir. Elədi 192. B zalında tapdıq 340-dı. C zalında 96, D zalında 96 oturacaq var. Kinoteatrda cəmi neçə oturacaq var? İndi həmin oturacaq saylarını nə edəcək? Toplayacaq, edəcək 624. Qalıqlı bölmə. Elxanın səbətində 11 tenis topu var. O səbətdəki topları hər birində 5 dənə olmaqla, yəni 5 top olmaqla 2 qaba yığdı. Hər birində 5 dənə olmaqla 2 qaba yığıbsa 2 dəfə 5, 10. Deməli, qablara birlik, ümumilikdə, yəni birlikdə 10 top yığılıb artıq. 5-i buna, 5-i buna. Bizim 11 topumuz var idi səbətdə. 11 topdan o qablara yerləşdirilən 10 topu çıxırıq, qaldırıq ki, bir topumuz artıq qalıb. Bu qalan bir top bizim üçün qalıq sayılır. Deyir ki, Elxan hər qaba 4 top yığsa, neçə top artıq qalar? Əgər 2 qabımız varsa, hər qaba 4 top yığsa, 2 qaba birlikdə 8 top yığmış olacaq. 11-dən də 8-i çıxırıq, qalır 3. Deməli, 3 topumuz da bu dəfə artıq qala bilər. Biz qalığı harda görürük? Bölmə əməlində. Bölünən, bölən, qismət və qalıq. Qalıq hər zaman mötərizə daxilində göstərilir. Burada yazılan Q qalıq deməkdir. Bəzən əşyaları verilən sayda qruplara bərabər olmaqla ən çox sayda payladıqda bir neçə əşya artıq qala bilər. Yəni bəzi əşyaları, qidaları bərabər sayda qablara payladıqda ola bilər ki, hansısa bir əşya kənarda qaldı, artıq qaldı. Çünki əgər qablara bərabər paylayıramsa, hər qabda eyni olmalıdır. Eyni də biraz əvvəlki kimi. Məsələn, 13 keksi hər qaba 3 keks qoymaqla ən çoxu 4 boş qaba paylamaq olar və 1 keks artıq qalar. Deməli, burada 13 keksi var. 13 keksi 3-3 qruplaşdırdıqda 1 keks artıq qalır. Baxın, 13 keksdir. Hər dəfə 3-3 çıxdıqda görürük ki, 4 qrup alınır. Baxın, 4 qrup alınır. Hər qrupa 3-3 yerləşdirmişik. Və axırda 0 yox, 1 alınır. Yəni, 1 dənə keks artıq qalıb. Beləliklə, 13 ədədini 3-ə böldük. 3 ədədinə böldükdə qismətdə 4 edir, qalıqda isə 1 alınır. Qalıq qısa olaraq Q kimi yazılır. Bunu bölmə əməli ilə belə yazmaq olar. 13 böl 3 bərabərdir 4, qalıq 1. Qalıq həmişə böləndən kiçik olmalıdır. Qalıq heç vaxt böləndən böyük ola bilməz. Əgər bölən, məsələn, 3-dürsə, qalıq ən çox 2 ola bilər. Yəni, 3 ola bilməz onsuz da 4. Heç vaxt ola bilməz. Çünki nə dedik? Dedik ki, qalıq böləndən böyük ola bilməz. Həmişə böləndən kiçik olmalıdır. Və burada qalıq 1-dir, bölən də 3-dür. 1 də 3-dən kiçikdir. Yəni, qalıq böləndən kiçikdir. Yada saxla. Qisməti bölənə vurub, üzərinə qalığı əlavə etdikdə bölünən alınır. Deməli, əgər qisməti, yəni bölmə əməlində cavabı qisməti bölənə vursaq, və üzərinə qalığı əlavə etsək, o zaman bölünəni alacaq. Və bu da olur qalıqlı bölmənin yoxlanması. Məsələn, biz 4-ü 3-ə vursaq 12, 12-nin üzərinə 1-i gələndə, yəni qalığı əlavə edində olur 13. Şəkildə əsasən qisməti və qalığı tapın. Deməli, 9-u 2-yə bölürük. Qismətdə 4, qalıqda 1 olur. 19-u 4-ə böləndə, deməli, qismətdə 4, qalıqda isə 3 qalıq. Bu kənarda qalanlar qalıqlardır. 27-ni 5-ə böləndə 5 düşür, yəni baxan,
5-dir uşaqlar hər sırada və ikisi artıq qalır. 41-i 4-ə böləndə edir 10. Baxın, hər sırada 10 dənədir. 10 və 1-i artıq qalır. Bu da eynilə biraz əvvəlki kimidir. Burada 16-nı 3-ə bölürük. Edir 5 və 1 dairə artıq qalır. 14-ü bölürük 3-ə, 2 dairə artıq qalır. Qalxı bölməni yerinə yetirin. Bir neçə cavabın doğruluğunu yoxlayın. Mən demək olar ki, hamısının cavabının doğruluğunu yoxlamışam. Deməli, 9 böl 6-nı gəlin əvvəlcə çıxma şəklində yazaq, təkrar çıxma şəklində. 9-dan 6-nı çıxanda bərabər olur ki, artıq biz 3-dən növbəti 6-nı çıxa bilmirik. Deməli, 9-un içində 6 bir dənədir, qalıq 3-dür. Deyirik ki, 9 böl 6, qismət 1, qalıq 3. Yoxlaması necə edəcəyik? Deməli, böləni vuracaq qismətə, üzərinə qalıq əlavə edəcəyik. 6 vur 1, edir 6, üstünə də 3 gələndə edir 9. Bu isə oldu misalın yoxlanması. Və yaxud da 15 böl 4-dü. 15-dən 4-ü çıxa-çıxa gələcəyik, ta ki, axırıncı ədədimiz, ədədimizdən 4-ə çıxa bilməyənə dayanacaq. Axırıncı ədədimizdən 4-ü çıxa bilməyənə dayanacaq. 15-dən 4-ün çıxırıq 11, 11-dən 4-ün çıxırıq 7, 7-dən 4-ün çıxırıq 3. Aha, 3-dən 4-ü çıxa bilmədiyim üçün artıq bərabərliyə biz 3-ümüzü yazırıq. Deməli, 15-dən 4 neçə dəfə çıxa bildik? 3 dəfə çıxa bildik. Deməli, 15-i 4-ə böləndə 3 edir, qalıq 3 olur. Yəni, 15-in içində 3, 15-in içində 4, 3 dənədir. Çünki 3 dəfə 4, 12 eləyəcək. Əgər 4 dənə 3 olsaydı, 4 dəfə 4, 16 eləyərdi və bu zaman 16-da 15-dən böyük olacaqdı. Və yoxlanmasını da belə edirik ki, böləni vururuq qismətə, üzərinə də qalıq əlavə edirik ki, cavab 15 edir. Ümid edirəm, yəni bir diqqətlə yayınan hər hansı bir rəqəm filan səhvliyi olmayıb, hamısının yoxlamasını da qeyd etmişəm. Bəzən tez-tez yazında ola bilər ki, insan diqqətində nəsə yayına bilər. Maksimum dərəcədə yazanda hər dəfə təkrar-təkrar baxıram misallara. Bir ədədi digərinə böldükdə qalıq qalmırsa, yəni qalıq sıfırdırsa, belə bölmə tam bölmə, yaxud qalıqsız bölmədir. Bəzən bir ədədin başqasına tam bölündüyünü bölmə əməlini yerinə yetirmədən də müəyyən etmək olar. Bəli, məsələn, ədədə bölünmə, ikiyə bölünmə, biz indi ikiyə bölünmənin əlamətlərinə baxacaq. Bütün cüt ədədlər, yəni sonu 0, 2, 4, 6, 8 ilə qurtaran ədədlər ikiyə bölünür. Məsələn, düz cavabını əlbəttə ki, verə bilmərik. Sadəcə olaraq biz həmin ədədin ikiyə bölünüb bölünmədiyini bildirə bilərik. Məsələn, mən deyirəm ki, 88 ikiyə bölünür. Niyə? Çünki cüt ədəddir. Sonu 8 də bitir. Və yaxud deyirəm ki, 926 ikiyə bölünür. Çünki 926 cüt ədəddir. Niyə? Baxın, 926 cüt ədəd olduğu üçün asanlıqla deyirəm ki, o 2-yə bölünür. Məsələn, 16 2-yə bölünür. 16-nı bölür 2 edir 8. 3-ə bölünmə. Əgər bir ədədin rəqəmlərinin cəmi 3-ə qalıqsız bölünürsə, həmin ədədin özü də 3-ə bölünür. Məsələn, mən deyirəm ki, 27 ədədi 3-ə bölünür. Nə üçün? Heç 27-ni götürməyək, onsuz biz vurma cədvəlindən 27 ilə tanışıq. Məsələn, mən bura nə yaza bilərəm? Yaza bilərəm 69 deyəyim. 69. Bax, mən deyirəm 69 3-ə bölünür. Niyə? Çünki 69-un rəqəmlərinin cəmi 6 ilə 9-un cəmi edir 15 və 15 də 3-ə bölündüyü üçün mən deyirəm ki, 69 3-ə bölünür. Və yaxud deyirəm 123. 123 mən deyirəm ki, 3-ə bölünür. Niyə? Çünki bu ədədin rəqəmlərinin cəmi,
Yəni, birin üstünə 2 gələndə 3, üçün də üstünə 3 gələndə 6. Bu ədədin rəqəmlərinin cəmi 6-ya bölünürsə qalıqsız. Deməli, bu 123-ün özü də 6-ya bölünür. Baxın, burada da artıq geniş izah şəklində veriblər. 198-i 3-ə bölünür. Niyə? Çünki ədədin rəqəmlərinin cəmi 1, 9, 8 toplayanda edir 18. Əgər 18 3-ə qalıqsız bölünürsə, deməli 198 ədəd də 3-ə bölünür, qalıqsız bölünür. 5-ə bölünmə əlaməti də çox asandır. Sonu 0 və ya 5-lə qurtaran ədədlər 5-ə bölünür. Məsələn, 35 5-ə bölünür və ya 455 5-ə bölünür. 470 5-ə bölünür. Niyə? Sonu 0 və ya 5-lə bitirirsə, deməli bu ədəd 5-ə bölünür. Verilən ədədlər sırası arasından uyğun ədədləri müəyyən edin. 3-ə qalıqsız bölünənləri. 3-ə qalıqsız bölünənlər sırasında mən 15-i seçmişəm. Baxın, 22-ni seçə bilmərəm. Niyə? Çünki 22-də olan 2 və 2-nin cəmi 4 edir. 4 də 3-ə bölünmür. Deməli, 22 də 3-ə bölünmür. 32-də 2 ilə 3-ün cəmi edir 5. 5 3-ə bölünmür. Deməli, 32 də 3-ə bölünmür. Bölünmür. Amma 30, 15, 36... 48 və 192 3-ə bölünür. Çünki bu ədədlərin rəqəmlərinin cəmi 3-ə bölünür. Məsələn, 9-un üzərinə 1 gələndə 10, 10 üstünə 2 gələndə 12. 12 3-ə bölünür, deməli 192-də 3-ə bölünür. 2-yə qalıqsız bölünənlər lap asandı. 18, 44, 220, 290, 312. Niyə? Çünki onlar üst ədədlərdir. 5-ə qalıqsız bölünən. 5-ə qalıqsız bölünən sonu 5 və 0-la bitən ədədlər 5-ə bölünür. Bölünmə əlamətlərinə əsasən qalıqsız bölünməni müəyyən edin və qisməti tapın. Burada qalıqsız bölünmə bölünən dilim dolaşdı. Burada qalıqsız bölünən 75/5-dir. 72/3-dür. Deməli 9/11. 110-un 5-ə bölünməsidir. Deməli, bu qədər 3 misalımız qalıqsız bölünür. Məsələn, 81 niyə 2-yə bölünmür? Çünki 81 tək ədəddir. Və sonu 1-lə bitir. Biz demişdik, sonu 0, 2, 4, 6, 8-də bitənlər 2-yə bölünür. Və yaxud da 999 niyə 2-yə bölünmür? Yenə də tək ədəd olduğu üçün. 85 niyə 3-ə bölünmür? Çünki 8 ilə 5-in cəmi edir 13, 13 ilə 3-ə bölünmədiyinə görə 85 ilə 3-ə bölünmür. Məsələ həlli. Samirin 21 stikeri var. O bütün stikerləri albomun hər səhifəsinə eyni sayda yapışdırdı. Stiker yapışdırılmış səhifələrin sayı 2, 3 yaxud 5 ola bilərmi? Bu, deməli, stikerlərin sayı 2 ola bilməz. Çünki burada deyir ki, bizə, yəni kənarda qalan bir stiker olmuyor. 2 ola bilməz, çünki 21 2-yə bölünmür. 5 ola bilməz, çünki 21 5-ə bölünmür. Çünki 25 5-ə bölünməsi üçün gələk sonu 0 və ya ədədin 5-ə bölünməsi üçün gələk sonu 0 və ya 5-də bitsin. Amma 21 3-ə bölünür. Niyə? Həm vurma cədvəlindən tanışıq ki, artıq 21 3-ə bölünür, həm də 21-in rəqəmlərinin cəmi 3 edir və 3 də 3-ə bölündüyü üçün 21 də 3-ə bölünür. Yazırıq. 21 ədədinin rəqəmləri cəmi 3-ə bölündüyü üçün 21 stikeri hər səhifədə eyni sayda stiker olan 3 səhifə yapışdırmaq olar. Lalə hər qolbağa 3 sarı və 2 qırmızı muncuq düzəltməklə kuklaları üçün bir neçə qolbaq düzəltdi. Deməli, hər qolbağa 3 sarı, 2 qırmızı muncuq düzüb. O 11 sarı və 7 muncuqdan neçə belə qolbaq düzəldə bilər? Əgər hər qolbağa 3 sarı, 2 qırmızı muncuq qoyubsa, deməli o hər qolbağa nə qədər muncuq qoyur? 5 muncuq qoyur. İndi 11 sarı, 7 qırmızı muncuqdan neçə qolbağ düzəldə bilər? Bunun üçün 11-i bölürük 3-ə, tapırıq ki, 3 düşür və qalıq 2 qalır. Sarı muncuq 3 qolbağa çatır. Və 2 muncuq artıq qalır. Axı, biz dedik ki, hər qolbağa 3 muncuq, 3 sarı muncuq taxır. Yəni, əgər hər qolbağa 3 sarı muncuq taxsa, 3 qolbaq düzələcək, 2 muncuğu da artıq qalacaq.
Əgər hər qolbağa 2 qırmızı muncuq qoysa, 7-ni böləcəyik 2-yə tapacağıq ki, 3 qolbağ düzəldə bilər. Əgər hər qolbağa 2 sarı muncuq qoysa, 3 belə qolbağ düzəldə bilər. 2, 2, 2. Və qalıq bir artıq qalan muncuq sayı 1 olacaq. Qırmızı muncuqlar da 3 qolbağa çatar. 1 muncuq artıq qalar.